Cənubi Afrikada qəzaya uğramış təyyarənin sərnişinlərinin axtarışı davam edir. Aki, mənim oğlumun başında nəsə var. Bir gecədə həyatımızı dəyişdirə bilərik. Mən Facebook'a girməsəm ha, heç atamın qızı döyləm. Baxarsan indi. Nəsə baş verir? I know where is the man. Mən bilirəm xəritə kimdədir. Gələr mənim yanıma ki, mənim saqqızımı uğrasın. Deməli, dostunuz oğrudur. Bizim oğrulara böyük hörmətimiz var. Avropa İttifaqına şikayət edəcəm. Mən İcra Hakimiyyətinə şikayət edəcəm ki, gəlib bütün qanunsuz tikintilərinizi söküb, yerində namazda övqə tiksinlər. Bıraxın! Sənin, oxa düşmüşük də bizdə. Cəhənnəm olun burada. Yanlış cavabdır. Özünü nə hesab edirsən? Lakin biz öz köklərimizə sadiq qalmağımızla fəxr edirik. Açığı bilmirəm nədən danışırdı o. Bircə onu bilirəm ki, dodaqları o əla dəbənirdi. Mən burada dayanıram. Çünki bizim yollarımız ayrılır. İt uşaqları, sizin ananızı, ananızı! Ayıbdır, vallahi ayıbdır. Məncə aradan çıxmağım tam vaxtıdır. Ağla batan bir şey fikirləşmişəm. Nə bir şey fikirləşəlik? Biz almazı qəbilə ilə tam yarısını bölməliyik. Mənə problem lazım deyil. Bu almazı bütün Interpol axtarır. If you lie to me, əgər yalan danışsan, I will kill you. Səni öldürəcəm. Daha mən qaça bilmirəm. Yoruldum. Onda növbət seçkilərdə başqa qəbilə başçısı seçərik. Nafa niente. Ebi yoxdur. Kevi diamo. Sizlə Bakıda görüşərik.